Bismillah, əssəlamu aleykum və rəhmətullah. Quran və namazı anlamağın asan yolu 3 dəqiqədə. Dərs 20B. Bugünkü dərsimizdə biz sizinlə bundan əvvəlki dərslərdə öyrəndiyimiz söz önlərini təkrar edəcəyik. Və dərsimizin sonunda Quranda təxminən 26.500 dəfə təkrarlanan 84 sözü öyrənmiş olacaq. Biz bugünə kimi artıq 7 sözünü öyrənmişik və bu söz önləri Quranda təxminən 9.000 dəfə təkrarlanır. Və onlar ya təklikdə və yaxud da əvəzliklərlə birlikdə işlənirlər. Gəlin bu söz önlərini mənaları ilə birlikdə xatırlayaq. Li üçün deməkdir. Əlhəmdülillah sözü nümunəmizdir. Min dandəm mənasını verir. Nümunə isə əvuzu billahi minəşşeytanirracim idi. An söz önüsü də dandəm mənasını verir. Nümunə radiyallahu anh. Bi ilə və dadə mənasını verir. Nümunəmiz isə bismillah idi. Fi dadə mənasını verir. Nümunə fi səbilillah. Alə üzərinə deməkdir. Nümunə isə əssəlamu aleykum. İlə, aə, yayə mənasını verir. Nümunə isə iləyhi raciun idi. Çox gözəl. Bu söz önlərlə bağlı bir məsələni də qeyd edək. Bunu bilmək lazımdır ki, söz önləri fərqli dillərdə fərqli şəkildə istifadə oluna bilirlər. Məsələn, ərəbcədə biz əmentu billahi deyirik. Və ingiliscədə bu, I believed in Allah şəklindədir. Azərbaycan dilində isə bu, mən Allaha iman etdim olacaq. Bir söz önüsü ilə və ya dadə mənasını verdiyini öyrənmişdik. Bu nümunənin Azərbaycan dilinə tərcüməsində isə bir söz önüsü a şəkilçisi halına çevrilir. Və bu şəkilçi ingilis dilindəki in ilə eyni mənanı da vermir. Beləliklə, ingiliscədə in, Azərbaycancada a, ərəbcədə isə bir söz önüsü istifadə olunur. Beləcə, bu şəkildə söz önləri fərqli dillərdə, fərqli şəkildə işlənə bilirlər. Bu dərslik də bu qədər. Növbəti dərsdə görüşənə dək və səlamu aleykum.